Salam olsun hər kəsə. Bu gün sizlər üçün inkubator aparatlarımızı təqdim edirik. Aparatların əsas iş prinsipi yumurtalardan cücə çıxışının sayını artırması üçün istifadə olunur. Aparatlarımız tam avtomatik olan bir modellərdir. Toyuq yumurtası, qaz, ördək, hündüşka, qırqovul, bildirçin, toz quşu və sairə bir çox yumurta növlərinin çıxışında gözəl nəticə əldə etdiyi üçün hal-hazırda 5 ildən çoxdur biz bu modelləri gətiririk. Modellərimizin 65, 120, 196, həmçinin başqa növdə olan böyük say tutumlu olan çeşidlər də mövcuddur. Hal-hazırda sizlərə təqdim etdiyimiz model 120 yumurtalıq bir modeldir. Aparatın iş prinsipi çox sadədir. Üzərində bu qaydada təlimat kitabçası bir ədəd verilir. Bundan əlavə servis xidmətimiz var. Daim istifadə qaydalarını sizlər üçün izah olunur. İç hissəsini sizlər üçün təqdim edirik. Birinci növbədə xatırlatmaq istərdim ki, bu modelimiz avtomatik rejimli olan bir modeldir. Sadə modellərdən fərqli olaraq mode düyməsinə vuraraq burada istədiyiniz yumurta növünü seçirsiniz. Toyuqdur, qazdır, ördəkdir, qırqovuldur, bildirçindir. Bundan əlavə həmçinin özünüz istədiyiniz dərəcəni də tənzimləyə bilərsiniz. Qeyri-adi bir yumurta növü olarsa, bu hissədən yumurtaların yoxlanılması üçün işığıdır. Bundan əlavə üzərində bir ədəd də fənəri verilir. Yumurtanın mayalı olub olmaması yoxlanılır. Aparatımızın iç hissəsi bu qaydadadır. Roliklərdən ibarətdir. 2 ədəd havalanma fanından ibarətdir. Bu bir mərtəbəsidir. Digər isə alt hissədə bunun ikinci mərtəbəsi yerləşir. Xatırlatmaq istərdim ki, ünvanımız Lökbatan Abşeron Ticarət Mərkəzində yerləşir. Korpus 16, sıra 1, mağazin 3-4. Ünvanımıza yaxınlaşaraq yerində bütün çeşidlərimizlə ətraflı tanış ola bilərsiniz. Həmçinin digər çeşidlərimiz də dükanımızda mövcuddur.